Gözün aydın ey yana vətən. Şəhidlərin batmadı qanı. Zəfər çaldın bu savaşda sən. Qalib adın gəzdi cahanı. Uca dağlar boyandı nura. Gör bulaqlar nəğmə söyləyir. Yollar boyu açıldı güllər. Ay ulduzlu bayraqlar qoşa. Qarı bülbül qalxıbdır təzətər. Bayram edir cəng ilə Şuşa. İgid əsgər ağ olsun özün. Sağ ol desəm az olar sənə. Azad edib torpaqlarını. Fərəh verdin millətinə. Mən bir millətə tarif yazam. Zəfərin illərə dastan. Dursa qarşımda bütün cahan. Vermərəm öz torpağımla. Mən bir millətə tarif yazam. Şanlı dəvəm çıxmaz yaddan. Qoy bir ağızdan deyək qaran. Yaşasın Azərbaycan.